Salam aleyküm, hər vaxt xeyir olsun, xoş gördük sizləri. Esra, bir dən yaxınlaşdır ki, nə? Yox, özün gəl qabağa, qorxma, gəl bəri, bax. Buranı göstər ki, nə müştərilərə? Bunlar müştərilər nə deyirlər? Bunlar deyirlər ki, bizə, biz müştərilərə necə təhvil veririk bunu? Biz müştərilərə, bax, bunu belə təhvil veririk. Aldın, sonra saxlaqından kesə qotarıq, başlayın. Bax, belə vurulandan sonra Esra, bax, görürsən, bax, belə araları raşıqqa olunur, raşıqqa deyirik. Olandan sonra düşürəm aşağıya, bax. İndi kesin, bax, buranı dəyək götürürəm, bax, buranı. Bax, buranı qəşək götürürük. Bax, tam təhvil, məsəlçün, o müştərilərin öz zövqünə görə rənglər vurur da. Yəni, əsas kabancıqa bu rəngi araşdığına üçün. İndi ged o tərəfə, asla-asla ged o tərəfə. Sən vurmuşsan, buyur. O tərəfə ged. Asla-asla, bax, buranı göstər. Qalıyım, qalıyım. Bən zəhmət olmasa, buranı göstər. Bax, gör, buranı görsən. Bax, buranı üçün təhvil edir da, indi. Xətta para işlərinə qalıb, anlar işlənəcək. Bu da ki, tarixdə mənim, maşallah. Yiyib yatırmaqdan gör, nə var olur? Qasan, çox sağ ol.